Essay yazmaq sizə çətin gəlir? Cümlələri bir-birinə qarışdırırsınız? Gəlin onda bir dəqiqədə öyrənək. Hər kəsə salam. Mən Humay müəlliməm. Yeni ilə aid belə bir esseyi gəlin bir yerdə tərcümə eləyək. Yeni il yeni başlanğıclar üçün əla vaxtdır. Yeni il, New Year. Əla vaxtdır is a perfect time. Yeni başlanğıclar üçün for new beginnings. İnsanlar köhnə il ilə sağollaşır və ümidlə yeni ili qarşılayırlar. İnsanlar, people. Sağollaşır, say goodbye. Köhnə il, to the old year. Və qarşılayırlar, and welcome. Yeni ili ümidlə, New Year with hope. Biz bayramı qeyd edir, planlar qurur və qarşımıza yeni məqsədlər qoyuruq. Biz bayramı qeyd edir, we celebrate the holiday. Planlar qurur, make plans. Və qarşımıza yeni məqsədlər qoyuruq, and set new goals. Ümid edirəm ki, bu il hər kəs üçün yaxşı olacaq. Ümid edirəm, I hope that. Bu il yaxşı olacaq. This year will be good. Hər kəs üçün, for everybody. Essayimiz hazırdır. Səhifəni izləməyi unutmayın.